Hörmətli izləyicilər, Azərbaycan ordusunun Qarabağ regionunda lokal antiterror tədbirlərindən sonra bir çox geosiyasi şərtlər ciddi şəkildə dəyişib. İndi Azərbaycan və Ermənistan arasında mövcud olmuş əsas problem, Qarabağ münaqişəsi artıq yoxdur. Bu uydurma problem bir dəfəlik regional gündəmdən çıxarılıb. Ona görə də buna qədər Qarabağ probleminin əngəl törətdiyi digər önəmli məsələləri ardıcıllıqla həll etmək mümkündür. Hazırda bu mövzular ciddi müzakirə edilməyə başlayıb. Ona da qeyd eləyək ki, geosiyasi gündəmdə əsasən 2 önəmli məsələ mövcuddur. Onlardan birincisi, heç şübhəsiz ki, Azərbaycan və Ermənistan arasında yekun sülh sazişinin nə vaxt imzalanacağı ilə birbaşa bağlıdır. Rəsmi Bakı bu mövzuda son vaxtlar əvvəl kimi intensiv mövqe bildirməyə həvəs göstərmir. Əksinə, Azərbaycanın rəsmi dairələri yekun sülh sazişi mövzusuna maksimum səviyyədə təmkinli yanaşmağa üstünlük verir və böyük ehtimalla rəsmi Bakı yekun sülh sazişi üçün beynəlxalq hüquq normaları çərçivəsində irəli sürdüyü beş baza prinsipinin Ermənistan tərəfindən birmənalı şəkildə qəbul edilməsini gözləyir. Ermənistan siyasi dairələri isə rəsmi Bakıdan fərqli olaraq yekun sülh sazişi ilə bağlı mövzuya panik reaksiyalar verməklə diqqət çəkirlər. Belə ki, Paşinyan hakimiyyətinin təmsilçiləri Azərbaycan-Ermənistan yekun sülh sazişinin mətni üzərində aparılan müzakirələrdə ciddi irəliləyişlərin olduğunu iddia edirlər. Onların fikrincə, Cənubi Qafqazda növbəti savaş təhlükəsini aradan qaldırmaqın yeganə doğru yolu Süyüz sazişinin ən qısa zamanda imzalanması ola bilər. Ermənistanın baş naziri Paşinyansa son açıqlamasında Beyin sonuna qədər Azərbaycanla yekun sülh sazişini imzalamağa hazır olduğunu vurğuluyor. Erməni baş nazirin açıqlamasında daha bir önəmli məqam ondan ibarəti ki, o Avropa Birliyi Şurasının rəhbəri Michel'in vasitəçiliyi ilə Azərbaycan-Erməni sa münasibətlərinin normallaşdırılması üzrə yol xəritəsinin hazırlandığını iddia eliyib. Onun dediyinə görə, əgər bu yol xəritəsi tam dəqiqliyi ilə icra olunarsa, iki qonşu ölkə arasında bir çox problemlərin həlli o qədər də ciddi çətinlik törətməz və qarşıduran tərəflərin buna cəhd göstərməsi vacibdir anlaşılır ki, Cəmiçi bir neçə həftə öncəyə qədər sülh prosesini açıq şəkildə səbata çevirən Rəsmirəvan üçün indi Azərbaycanla münasibətlərin normallaşdırılması olduqca böyük əhəmiyyət daşımağa başlayıb. Ona görə də indi baş nazir Nikol Paşinyan hətta Cənubi Qafqazda sülh prosesinin uğur qazanması istiqamətində fəaliyyəti özünün əsas məsuliyyəti hesab elədiyini bildirib. Halbuki bir müddət öncə Fransanın sifarişləri ilə Azərbaycanla sərhəddə hərbi təxribatlar törədərək sülh prosesini israrla pozan Ermənistanın Baş nazirə bu kəskin mövqe dəyişikliyinin səbəbləri barədə susmaq üstünlüyü verir. Digər tərəfdən Baş nazir Paşinyan Azərbaycan və Ermənistan arasında əsas ziddiyyət faktorlarından birinin məhz Zəngəzur dəhlizi olduğunu bilməmiş deyil. Hətta yekun sülh sazi imzalanmasa belə, bu dəhliz açılmadan iki ölkənin münasibətlərinin tam normallaşacağı qətiyən inandırıcı görünmür. Çünki Zəngəzur dəhlizi 10 noyabr üçtərəfli anlaşmasının tələblərinə uyğun reallaşmayacağı təqdirdə, rəsmi Bakı-Azərbaycan və Ermənistan arasında nəqliyyat kommunikasiya xətlərinin açılmasına müsbət yanaşmayacaq və bu isə deməkdir ki, yekun sülh sazi Ermənistanın blokada şəraitindən çıxmasına yol açmayacaq. Təbii ki, bunu tam dəqiqliyi ilə bilən baş nazir Paşinyan bu problemi Erməni narrativlərinə uyğunlaşdırmağa çalışır. Erməni baş nazir iddia edir ki, Ermənistan Azərbaycanla Naxtivan istiqamətində nəqliyyat kommunikasiya xətti açmağa hazırdı, ancaq bu marşrut bir mənalı şəkildə Ermənistanın nəzarət altında olmalıdır. Bu isonun imzaladığı üçtərəfli anlaşmanın tələblərinə ziddidir və rəsmi Bakı buna razı deyil. Bəbu baxımından Rəsm İran yekunsuz sazişindən gözlədiyi müsbət nəticələri elə özü bloqlamış olur. Ancaq bütün bunlara baxmayaraq, Zəngəzur dəhlizi ilə bağlı müzakirələr artıq intensivləşib. İndi bu mövzu əksər beynəlxalq platformalarda fəal şəkildə gündəmə gətirilir. Hətta Ermənistan cəmiyyətində belə əsas müzakirə mövzuları sırasında ön plana keçməyə başlayıb. Erməni politoloqlar hesab edirlər ki, Azərbaycanın diktə etdiyi şərtlər daxilində Zəngəzur dəhlizinin yaradılması üzərində beynəlxalq konsensus uz artıq mövcuddur və bu məsələdə hətta Ermənistanın mövqeyi indi heç kəsi qətiyyən maraqlandırmır. Asans ideyalar ondan ibarətdir ki, Cənubi Qafqazdan maraqları olan beynəlxalq siyasi iradə mərkəzlərinin anlaşa bilmədikləri yeganə məqam Zəngəzur dəhlizinin nəzarəti ilə birbaşa bağlıdır, çünki bu məsələ üzərində dünya nəhərlərinin maraqları kəskin şəkildə toquşur. Hərlə Zəngəzur dəhlizinə nəzarət hüququna iddiaların çoxluğu belə problem yaradır və bu heç də asan həll ediləcək problemə bənzəmir. Təbii ki, 10 noyabr üçtərəfli anlaşmasında prezident Vladimir Putinin imzasının olması Rusiyanı bir addım önə çıxartmış görünür. Ancaq Amerika və Qərb Azərbaycan-Ermənistan sülh sazişini Avropa məkanında imzalatmaqla bu vəziyyəti öz xeyrinə dəyişməyə çalışır. Yəni əgər yekun sülh sazişi Qərb ölkələrindən birində imzalanarsa, həmin sənədə Zəngəzur dəlizi və ona nəzarətlə bağlı xüsusi maddənin əlavə edilə biləcəyi gözlənilir və bu səbəbdən də sülh prosesində vasitəçilik uğrunda mübarizənin nəticələri böyük əhəmiyyət daşıyır. Bütün mullar onu göstərir ki, yaxınlaşmaqda olan Brüssel görüşündə Zəngəzur bizilə bağlı məsələ əsas müzakirə mövzusuna çevrilə bilər. Böyük ehtimalla Avropa Şurasının rəhbəri Mişel bu görüşə öz portfelində Zəngəzur planı ilə gələcək. Yəni Brüsseldə qəlb siyasi dairələri Zəngəzur dəhlizinin tələbini prinsipiyal şəkildə eldməyə çalışacaq. Azərbaycan və Ermənistan arasında yekun sülh sazişinin imzalanması da böyük ölçdə Zəngəzur dəhlizi ilə bağlı məsələnin necə həll edilməsindən birbaşa asılı olacaq. Hörmətli izləyicilər, yaxın vaxtlarda İran'da da 3+3 formatında xarici işlər nazirləri səviyyəsində görüş keçiriləcək. Rəsmi İran toplanantiyə katılmağa da razılıq verib. Əslində Ermənistan bu addımı könüllü atmayıb. Sadəcə çoxvektorlu siyasət yürütmək adı altında eyni vaxtda 3-4 stulda oturmağa çalışan Paşinyan hökuməti nəyin bahasına olursa olsun təcrid vəziyyətindən çıxmağa çalışır. Strasburqa səfər eləyib Avropa parlamentində sülh güərçin obrazında görünməyə çalışan Paşinyanın hədəfi bəllidir. Avropadan da survasət qoparmaq. Yəni o bir növ Erməni ənənəsinə sadiq qalıb. Hökumət başçısının pul diləndiyi gün kimi aydındır. Paşinyanın siyasəti həmişə kimi yenə də ziddiyyətli və tərəddüdlərlə doludur. İranın 3+3 formatında görüşdə iştirakə razılıq verməsi də bunun göstəricisidir. Ermənistan bir yandan Rusiyadan sürətlə uzaqlaşmağa çalışır, digər tərəfdən isə Rusiyana birlikdə 3+3 formatına qatılacağını təsdiqləyir. Bəllidir ki, bu formatın mahiyyəti region problemlərinin regionda həll olunması yanaşmasıdır. Lakin sual olunur, Paşinyan bu yanaşmanı qəbul eləyirsə, niyə Strasburq, Brüssel, Parisi inadkarlıqla regiona müdaxiləyə çağırır? İndi də 3+3 formatında tam tərkibdə görüş olmaması Bakı-Tehran münasibətlərindəki soyuqluq və gərginliklə bağlı idi. Artıq bu gərginlik yoxdur və görüşün keçirilməsinə heç nə mane olmur. Qərbin xüsusilə də Amerika və Avropanın Azərbaycanna qarşı qərəzli və ikili yanaşması davam eləyəcəksə, o zaman 3+3 üst formatı güclənəcək. Ən əsası bu format regional problemlərin həlli regiondadır prinsipini möhkəmləndirəcək. Əgər Qərb reallığı qəbul etməsə, Azərbaycanna qarşı qərəzli və riyakâr siyasətini davam etdirsə, onda ayağı Cənubi Qafqazdan bir dəfəlik kəsiləcək. Ermənistan anlamalıdır ki, problemlər Avropa parlamentində deyil, regionun özündə həll olunmalıdır. Paşinyan elə bilər ki, onu alqışlayanlar səmimi Əksinə, onlar üçün hazırda Qafqazdan Rusiyanın sıxışdırılıb çıxarılması prioritetdir. Nikol Paşinyan da belə qüvvələrin planlarının həyata keçirilməsində vasitə rolunu oynayır. Ən əsası Ermənistan anlamalıdır ki, Məs Azərbaycan və Türkiyə regionun təhlükəsizliyini təmin eləyirlər. Məs bu iki ölkənin əmniyyət münasibətləri yaxşılaşdırmaq, düşmənçilik hissinin kənara qoyulmaq onun rifahına və inkişafına səbəb olacaq. Əks təqdir Ermənistan rəhbərliyi 30 il olduğu kimi xalqın səfalət və yoxsulluq içində çaqlanmaqda davam edəcək.